Vətən müharibəsinin, Sumqayıtdan olan şəhidlərinin dəfn olunduğu Sumqayıt Şəhidlər Xiyabanı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid Rəhimli Orxan İlxan oğlu. Şəhid Zeynalı Coşqun Çingiz oğlu. Allah rəhmət eləsin. Şəhid jurnalistimiz Abışov Siraç Abış oğlu. Şəhid Qulamov Rəcəb Heydər oğlu. Şəhid İsmailzadə Tacəddin Vüqar oğlu. Şəhid Kapitan Heydarov Anar Bəhruzoğlu. Şəhid Məmmədzadə Mikail İlqaroğlu. Can. Şəhid Yusifov Hüseyin İsaqoğlu. Onun qohumları mənə yazmışdı şəhidimizin axtarılması ilə bağlı. Şəhid Təhməzov Pərvin İlqaroğlu. Şəhid Rızayev Adil Akifoğlu. Şəhid Əliyev Ayda Nərmanoğlu. Şəhid Vəliyev Əli Kamranoğlu. Şəhid Zakirov Elvin Ağasəlim oğlu, ruhunuz şad olsun. Şəhid Əliyev Fərhad İlham oğlu, can. Şəhid Hüseynov Cavad Cavid oğlu, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ağayev Daşqın şəhidimiz, Əli Qulu oğlu, Şəhid Abbaslı İlgün Ağayar oğlu, Şəhid Abuşov Telman Nadiroğlu. Heyf sizdən. Şəhid İskəndərov Emil Vaqifoğlu. Şəhid Kəşfiyyatçı Mayor Kərimov Talih Adiloğlu. Şəhid Həsən Quliyev Səbuhi Əlixanoğlu. Şəhid Allah Yarov Vüsal Şakiroğlu. Şəhid Məmmədov Rəhman Natiqoğlu. Şəhid Al Məmmədov Təbriz Litmanoğlu. Şəhid Niftəliyev Mehrab Söhraboğlu. Şəhid Əliyev Qubat Hüsüroğlu. Şəhid Şamilov Fərid Mirzoğlu. Şəhid Allahverdizadə Elnur Əlioğlu. Şəhid Həsənzadə Məhəmmədəli Hörmətoğlu. Hörmətli yerdə siz igid şəhidlər. Ruhunuz şad olsun. Şəhid kəşfiyyatçı Gizir Allahverdiyev Asiman. Şəhid Manqa komandiri Abdalov Nurlan Faiqoğlu. Şəhid İsmailov Vüqar Məhəmmədoğlu. Şəhid Hüseynov Elçin Zaminoğlu. Şəhid Nuriyev Salih Səxavətoğlu. Şəhid Abdullayev İldar Firidinoğlu. Şəhid Abdulazimli Emil Rasifoğlu. Şəhid Dadaşov Əzzağa Ramisoğlu. Şəhid Bayramov Səlimxan Vüqaroğlu. Heyf sizdən ay Vüqar, heyf. Heyf. Şəhid Ələsgərli Zaur Mübarizoğlu. Şəhid Həşimov Fərrux Mirzəmmədoğlu. Şəhid Rızayev Nadir İlqaroğlu. Şəhid Allahverdiyev Vüsal Tahiroğlu. O müharibəyə gedərkən bu videoda deyib ki, ağlamayın. Dəfələrlə tapışırır. Ruhun şad olsun. Şəhid Muradov Vüsal Cəsarətoğlu. Şəhid Nadirov Samir Əli Səttaroğlu. Şəhid Əliyev Xəqani Füzulioğlu. Şəhid Abdullayev Elnur Təvəkkülioğlu. Şəhid Bəkdiyev Müşfiq Abbasoğlu. Şəhid İmanov Ənvər Emiloğlu. Ruhunuz şad olsun. Şəhid Cabbarov Akif Elxanoğlu. Şəhid Məmmədov Murad Yusifoğlu. Şəhid Əhmədov Kənan Ləzgioğlu. Şəhid Fətullayev Tərlan Amanşahoğlu. Şəhid İskəndərov İlkin Camaloğlu. Heyf Nuruzdi şəhidlər sizdən. Şəhid Məmmədov Novruz İnqilaboğlu. Şəhid Cəbrailov Elçin Surxayoğlu. Şəhid Quliyev Namiq Natiqoğlu. Şəhid Ağəliyev Müzəffər Vahidoğlu. Şəhid Cəbrailov Sübhan Rahimoğlu. Şəhid Quliyev Şəhriyar Nəsiboğlu. Şəhid Quliyev Azər Zakiroğlu. Şəhid Novruzov Elçin Ziyafətoğlu. Şəhid Əliyev Elçin Elnuroğlu. Sənə qurban olun, körpə canıva. Şəhid Fərhadlı Fərhad Vüqaroğlu. Şəhid Hüseynov İmaməli Cəliloğlu.
Şehid Mustafalı Elzamin Valihoğlu. Şehid Quliyev Ramil Eyşanoğlu. Şehid Əliyev Sərxan İslamoğlu. Can, sizə qurban olum. Şehid Ülvi Tahiroğlu. Şehid Mirzə Bayramoğlu. Məmmədov Məhərrəmov. Şehid Cəbizadə Əbil Qadiroğlu. Şehid İsmailov Xaliq Samir Xaliqoğlu. Şehid Mustafayev Rüfət Zöhrəboğlu. Sizə qurban olum. Şehid İmanquliyev Ruslan Natiqoğlu. Can, şehidimizin anası rəhmətə getmişdi. İkimizə də qurban olman şehid. Hansı da ana dözər bu dərdə. Şehid Ələkbərov Niyamətdin İsrafiloğlu. Şehid Rüstəmli Əmrah Natiqoğlu. Şehid Allahverdiyev Kənan Mərdanoğlu. Şehid Mütəllimov Qəzənfər Ədalətoğlu. Şehid Babayev Pərvin Hüseynoğlu. Şehid Əzimov Teymur Əlioğlu. Şehid Verdiyev İsaq Ədalətoğlu. Şehid Rəhimli Murad İlqaroğlu. Şehid Quliyev Natiq Ramizoğlu. Şehid Məhərrəmov Orxan Binnətoğlu. Şehid Əliyev Emil Əzizoğlu. Şehid Məmmədzadə İlkin Əzizoğlu. Şehid Təhməzov Rövşən Zahidoğlu. Ruhun şad olsun. Şehid Əbdürrəhmanlı Sabir Faiqoğlu. Şehid Qorçiyev Anar Nadiroğlu. Şehid Qasımov Şöhrət Şakiroğlu. Şehidov Vüqar İlqaroğlu. Şehid Məmmədov Vüqar İlqaroğlu. Can can şehid. Of, Mədətov Zahur Kəmaloğlu. Allah mənim səhifəsini izləyirdi. Əhməd Əliyev, şəhid Əhməd Əliyev, Kərim Rövşənoğlu. Şəhid Əhmədov, Mir Abdullah Hacı Əhmədov. Şəhid Həmidov İzzət Rövşənoğlu. Şəhid Gizir Nəsibov Elmar Şirzadoğlu. Digər şəhidlər də müharibə dövrü şəhid olub.